Bugün Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Ermənistan Başnaziri Nikol Paşinyan'la telefon danışığı olacaq. Tərəflər Türkiye-Ermənistan münasibətlərinin normallaşmasından daha çox bölgədəki vəziyyəti müzakirə edəcək. Erdoğan da müzakirə mövzusunun Qarabağ olacağını açıqlayıb. Eyni zamanda Ankara-İrəvan münasibətlərinin normallaşmasının Qarabağdan Azərbaycanın tələblərinin qəbul edilməsindən keçdiyi bəllidir. Bu kontekstdə telefon danışığının əsasən iki məsələ üzərində qurulacağı istisna deyil. Birincisi, İrəvanın Qarabağdakı separatizmi dəstəkləməkdən imtina etməsi, Laçın yolu ilə bağlı iddialardan əl çəkməsidir. Erməni hərbi birləşmələrinin Azərbaycan ərazisindən çıxarılması da aktual tələblərdən biri olaraq qalır. İkincisi, Zəngəzur dəhlizinin açılması, Ermənistanın Azərbaycandan Naxçıvana maneəsiz keçid verməklə bağlı öhdəliyini yerinə yetirməsidir. Erdoğanın Paşinyanla telefon danışığı aparmaq və bölgədəki vəziyyəti müzakirə etmək ehtiyacı proseslərin inkişafından irəli gələ bilər. İstisna deyil ki, Türkiyə prezidenti Ermənistana Qarabağdakı qoşunlarını çıxarmayacağı və Zəngəzur dəhlizi ilə bağlı öhdəliyini yerinə yetirməyəcəyi təqdirdə bunların icra edilməsi üçün praktiki addımların atılacağını izah edəcək. Erdoğanın dünən Əliyevə zəng etməsinin səbəbi də Paşinyanla danışıqların gündəliyinə və proseslərin mümkün inkişafında hansı addımların atılacağına dair saatların yoxlanılması idi. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.